Salam, hörmətli tamaşaçılar. Xatirələrlə dolu musiqili verilişimizdə xoş gördük sizi. Bugünkü görüşümüzdə bizim müasirimiz, yaradıcılığının maraqlı çağlarını yaşayan bəstəkar və müğənni Rizvan Sədirxanov haqqında söhbət etmək istəyirik. Həm söhbətimiz Milli Məclisin Mədəniyyət Komitəsinin sədri akademik Rafael Hüseynovdur. Rafael müəllim, verilişimizə xoş gəlmisiniz. Təşəkkür edirəm. Sizi verilişimizdə görməyimizə çox şadıq. Rafael müəllim, siz Rizvan Sədirxanovla necə tanış oldunuz? Burada biz ikimizik. Yəni, tamaşaçının gördüyü iki nəfərdir. Amma burada studiyada tamaşaçının görmədiyi başqa adamlar da var. Pult arxasında rejissor oturub, kameraların ardında operatorlardır, digər işçilər. Buradakı insanların və bizi seyr eləyən bütün tamaşaçıların qarşısında bəyan edirəm ki, Rizvan Sədirxanov Azərbaycanın mədəniyyət həyatında, musiqi həyatındakı ən parlaq, ən diqqətə layiq insanlardan biridir və təəssüflər olsun ki, Azərbaycan insanı hələ onu layiq olduğu böyük ölkədə tanımır. Onun yaradıcılığının üfüqləri, genişliyi hələ çox insana bəlli deyil və Rizvan o insanlardandır ki, ona nüfuz elədikcən, yaxından tanıdıqcən, yaradıcılığının ən müxtəlif sahələrini mükəmməl bildikcə, heyran qalırsan ki, Azərbaycan nə gözəldir və nə gözəl insanları yetirə bilir. Artıq 30 ildir ki, Azərbaycan Ermənistanın işğalı qarşısındadır. Təcavüz Azərbaycandan çox nemətləri yox eləyib, insanlarımız gedib, torpaqlarımız gedib və Azərbaycanın musiqisinin paytaxtı olan Şuşa əldən gedib. İnşallah ki, bunlar hamısı qayıdacaq, amma qayıtmayan bir acı sərvət də var ki, bu bəlkə də müharibənin Azərbaycana vurduğu ən ağır zədələrdən biridir. Şuşa Azərbaycanın mədəniyyət beşiyi idi, musiqisinin dediyim kimi paytaxtı idi və oradan ardıcıl olaraq böyük sənətkarlar çıxırdı, yetişirdilər. Yəni, səs bulağı idi sanki ora. Və bugün haqqında söz açacağımız Rizvan Sədirxanov da kökü ilə Şuşadandır. Və Şuşa ona bütün başqa gözəllik duyğularından savayı həm də səs bağışlayıb. İlk dəfə məhz Şuşada Rizvanı kəşf eləyən, hələ heç kəsin onu gələcəkdə bir müğənnini görmədiyi vaxtlarda kəşf eləyən bizim unudulmaz bəstəkarımız Süleyman Ərəskərov olub. İstəyirəm nərə çəkəm, bağıram. İstəyirəm kükrəyəm, coşam, daşam. İstəyirəm alışam, yanam, kül olam. Gözüm yolda dalan, Şuşam, ay Şuşam. Koroğlum, hanı sənin Şirbabəkin, hanı sənin Əhəccərin, mənim darda qalan Şuşam, ay Şuşam. Hanı sənin Qoç Koroğlum, hanı sənin Şirbabəkin, hanı sənin Əhəccərin, mənim darda qalan Şuşam, ay Şuşam. Süleyman müəllim Şuşanı çox sevirdi və həmişə mənə söyləyirdi ki, hər il, hər yay mütləq Şuşaya gedir, 2-3 ay orada qalır və söyləyirdi ki, mən bütün böyük əsərlərimin hamısını Şuşada yazmışam. Hər yay, 2-3 ay Şuşada qalandan sonra oradan bir böyük əsərdən qayıdırdı və Rizvanın lap uşaqlıq illərində
onun səsini eşidir, musiqi duyumunu hiss eləyir və atasına söyləyir ki, bu uşaq, buna siz sadəcə baxmayın, bu uşağın çox böyük musiqi gələcəyi var və o söz yaddan çıxır, gedir təbii ki. Hər insana, hər uşağa deyirlər də, böyüyəndə mühəndis olacaq, alim olacaq, filan uşağı biraz da əzizləyərək. Amma tali ilə gətirir ki, illər ötəndən sonra həqiqətən Rizvan musiqiyə gəlir, amma Rizvanın musiqiyə gəlişi də elə birbaşa olmur. İndi onunla mən bağlı danışacağım, amma hər halda sualınıza cavab vermək istəyirəm. Rizvanla bizim tanışdığımızın, dostluğumuzun, ünsiyyətlərimizin yaşı artıq 40 ilə yaxınlaşır. Və ilk gənclik illərimizdən bir yerdə olmuşuq və Rizvanın bu illər ərzində qazandığı uğurları da, üzləşdiyi çətinlikləri də mən hamısına şahidəm, bir-bir onların hamısını izləmişəm. Rizvan əslində musiqiçi olmamalı idi. Çünki atası mühəndis idi və bu, Rizvan da qərar almışdı ki, yəni ailənin qərarı bu idi və ailənin seçimi idi bu. Elə bir ki, sanki nəslin seçimi idi ki, o gedib ayrı bir ixtisasın qulpundan yapışmalı idi və gedib Neft Kimya İnstitutuna daxil olmuşdu. Ki, Neft Akademiyasına, o xalq arasında azi deyilən o instituta daxil olmuşdu və mükəmməl müəllimlərdən də dərs almışdı. Azad Mircəcanzadə kimi böyük bir elm xadimindən dərs almışdı və dağ mühəndisliyi fakültəsində oxuyurdu. Qutardı da çox yaxşı bir neftçi kimi də fəaliyyətə başladı. Yaxşı da o zamanda onların məvacibləri də çox idi. O bahar qazma qurğusu vardı dənizdə, orada çalışırdı və o illəri də mən xatırlayıram. O illəri də xatırlayıram. O bu gözəl bir mühəndis idi və o sahədə də çox gələcəkdə böyük karyerası ola bilərdi. Amma içərisində musiqi döyünürdü. Bildiyimə görə mühəndis işləyirdi, quruqda işləyirdi. Bəli, bəli. Məsələ bundadır ki, bu Rizvanın həyatı filmə oxşuyur. Əvvəlindən bugünəcən elə filmə oxşuyur. Və görür ki, gələcəkdə hansısa bir yaxşı ssenaristin, hansısa bir istedadlı rejissorun diqqətini çəksə, vaxtı ilə o Bəxtiyar Muradov bir obrazıdır. Rəşid Beybutov da onu gözəl yaradıb. O Bəxtiyar filmi ki çəkildi, Lətif Səfərovun çox unudulmaz və köhnəlməz filmidir. Neftçi olan bir cavan gözəl səsi ilə o öz əsas ixtisasından ayrılır, gəlir musiqi aləminə və çox parlayır. Və Rizvanın taleyi ilə bu cürədir. O da artıq özünü ifadə eləmiş, özünü təsdiqləmiş bir neft mühəndisi idi. Yaxşı çalışırdı, uğurlar da qazanırdı, amma içərisində o nəbs kimi musiqi çırpınırdı və musiqisiz yaşaya bilmirdi. Rəşid Beybudovu çox sevirdi. Rəşid Beybudovu da sevirdi və mənə söyləyir, indi deyirsiniz, yadıma düşür ki, bu evdə o vaxtı əksər evlərdə vardı, o patefonlar vardı, qramofonlar vardı, nə bilim o val oxudanlar vardı. Rəşid Beybudovun bir valı varmış onlarda. O qədər qulaq asıbmış ki, xışıltısından artıq Rəşidin səsi eşidilmirmiş orada. Yəni bunu özü mənə söyləyib. Çox sevirdi Rəşidi. Yəni insanlarımızın hamısının evində vallar vardı, qulaq asırdılar, edirdilər, amma Rizvanın qulaq asmağı və içərisinə onları hopdurmağı bir başqaydı. Və istəyir Asəf Zeynallıya daxil olsun, amma o vaxt qaydalar da sərt idi. Hələ bu universitet oxuyanda, bu Neft Kimya İnstitutunda oxuyanda, artıq tələbədir orada, ürəyindən keçir ki, paralel olaraq Asəf Zeynallıya da daxil olsun. Amma deyirlər ki, gərək sənin Kamal atistatın olsun və Kamal atistatı da artıq institutun arxivindədir, bütün sənədləri hazırlayıb verirsən axı. Və bu da oxumaq istəyir. İndi illər üstündən keçib, artıq o sovet quruluşu da qalıb geridə, bu sənəd saxtalaşdırmağa görə adamı ittiham eləməzlər, həm də bu yaxşı bir niyyətlə edilmiş, demək, dırnaq arası saxtakarlıq idi. O bir dostu vardı, Malik Abbasov, elə indi də dostudur. Ona, onun atistatını alır.
aparır verir ora və Malik Abbasov adı ilə daxil olur Asəf Zeynallıya vokal şöbəsinə və orada da yaxşı o zaman da Asəf Zeynallı da çox gözəl müəllimlər vardı, çox gözəl müəllimlər vardı. O müəllim ki, məsələn, Lütfi Ərimanovə dərs deyib, Müslim Maqamayevə dərs deyib, elə Rizvana da dərs deyirdi. Yəni ki, bilik almaq üçün, öyrənmək üçün böyük bir imkan vardı orada. Rizvan başlayır, öyrənir repertuarları, o dərsləri çox böyük müvəffəqiyyətlə mənimsəyir. Çünki o biri uşaqlardan bunun iki qat eşqi, həvəsi artıqdır. Və o dövrdə yəqin ki, yenə də var, demək, filarmoniya səhnəsində vaxtaşırı olaraq Asəf Zeynallı məktəbinin tələbələri müəyyən bu konsert proqramları ilə çıxış eləyirdilər. Bir baxış kimi keçirilirdi ki, həm də hesabat idi tamaşaçı qarşısında, müəllimlər qarşısında və əslində çox insanlar o konsertlərə məşhur müğənnilərin konsertindən daha əvəzlə gedirdi. Valideynlər, o deyir, azarkeşliyi eləyən qohum əqraba öz yerində, amma mütəxəssislər də gedirdi ki, görək kimi seçirik buradan gələcəkdə istifadə eləmək üçün, gələcəkdə irəlilətmək üçün. Amma sadə musiqə həvəskarları da çox gedirdi. Rizvan çıxır, oxuyur, alqışlayırlar. Elan olunurkən, təbii ki, oxuyacaq indi Malik Abbasov. Malik Abbasov birini oxuyur, ikisini oxuyur. Və demək, konsert qutarır, indi bu təbrik edirlər, gülçək dəstələri ilə doludur da, çoxsu valideynlər də falan. Və bir nəfər yaxınlaşır Rizvanın köhnə tanışlarından, deyir, sən Rizvan deyilsən. Deyir ki, bəs orada elan elədilər Malik Abbasovsan, bu vəziyyət belə olur ki, bir neçə nəfər də bunu eşidir. Eşidir və sonra yavaş-yavaş bu sirr açılır, amma hər halda Rizvana hörmət eləyirlər, onu sadəcə o Asəf Zeynallıdan çıxardırlar. Amma məktub da yaza bilərdilər instituta, oradan instituttan da xaric oluna bilərdi. Yəni Asəf Zeynallını qutarmır? Yox, qutarır. Və oradan çıxarırlar, sadəcə, yəni, böyük hörmətdir. Çünki məktub yazsaydılar bu təhsil aldığı ali məktəbə, oradan da xaric eləyərdilər və hətta daha belə hüquq mühafizə orqanları müdaxilə eləyə bilərdi, daha ciddiləşərdi məsələ. Amma hər halda şişirtmirlər məsələni, sadəcə kənarlaşdırırlar. Amma növbəti ildə artıq üsulun tapır, yolun tapır, o atistatını oradan götürə bilir və gəlir elə öz adı ilə, soyadı ilə daxil olur Asəf Zeynallıya və bitirir oranı. Bitirir, sonra konservatoriyanı da bitirdi, konservatoriyanı da yaxşı oxudu. Bağa girdi səri kuyum, alıp əvhan etdi. Adın ilə çəki qiriban etdim Bağa girdim səri kuyum Anıb əvhan etdim Gür görüb yadın ilə çəki qiriban etdim Bahuban nərgizə Həyar gözüm qıldım ya Əbhanıma heyran etdim Qonçağırlar ədəmə Dağqarasın qoparır Alolaya sarıb səbzədə Ünhan etdim Qonçağırlar ədəmə Dağqarasın qoparır Alolaya sarıb səbzədə Ünhan etdi 80-ci illərin sonlarıdır Günlərin birində Rizvan mənə müraciət elədi ki Mənim bu oxuduqlarım, bildiklərim məni təmin eləmir Mən Belkantının sirrlərinə yerəmə istəyirəm ki Bir mükəmməl öyrənim bu vokalın incəliklərini biraz da İstəyirəm İtaliyaya gedim oxuyam Dedi ki, bir məktub yaz da görək nə olur O da Ozima şəhərində bir Çox yaxşı məktəb var ki, o vokal dərslərini verməkdə və böyük mütəxəssislər opera müğənniləri yetişdirməkdə ora ən belə nüfuzlu, mötəbər mərkəzlərdən sayılır. Ora məktub yazdı və çox keçmədən cavab da gəldi ki, səni qəbul eləyə bilərik. Amma ora getmək üçün müəyyən məsrəflər vardı, xərclər vardı və o vaxtlar çox çətin idi. O vaxtı çətin dövrüdür, çətin idi. Çünki bir quruluş dağılmışdı, ayrı bir quruluşun hələ
gəlişi ərəfəsində idik. Cəmiyyət yalnız Azərbaycan deyil, Azərbaycanın o zaman içərisində olduğu hələ Sovet İttifaqı varsa da, Sovet İttifaqı laxlamışdı. Çox belə çətin bir zaman, iqtisadi, mənəvi çətinliklər dönəmi idi. Və hamımız belə ortabab, kasıb, çətin deyir, uyğunlaşdıra-uyğunlaşdıra məvaciblə gündəlik ehtiyaclarımızı yaşayırdıq. Və Rizvanı dəvət elədilər, amma Rizvanın getmək imkanı yoxdur. Onda bir məktub yazıldı Moskvaya, Moskvadakı İtaliya səfirliyinə və ki, göndərsin İtaliyanın prezidentinə. Ki, belə, və ora disk də əlavə olundu ki, oxuduqlarından nümunələr. Və üstündən bir müddət keçəndən sonra Moskvadan cavab gəldi ki, bəli, İtaliya prezidenti razılıq verir, sizin təhsil xərclərinizi öz üzərinə götürür filan deyir. Və getdi. Hətta o zaman, xırda detallara can deyim, hətta elə çətin bir dövr idi ki, o zaman deməli, xaricə gedəndə o viz almaq üçün 100 dollar pul keçirmək lazım idi. Ki, hansısa buradakı rəsmi idarələri rəsmən keçirmək, bir rüsum idi. Onu da tapmaq çətin idi. Bir çətinliklə onu da tapdıq. Getdi, oxudu və gedən kimi də parladı. Gedən kimi də parladı. Və bilirsiniz, bu Qarabağ təsadüfü deyildi. Qarabağın təbiəti, suyu, havası, bunlar hamısı elə bir mühit yaradır ki, ona görə oradan yetişirlər. Bu, yalnız elə Qarabağda doğulduğuma görə yox, elə başqa yerdə də xanəndə də yetişir, müğənni, nə bilim, ifaçı da yetişir. Amma kütləvi şəkildə Qarabağda yetişməsinin əsas səbəblərindən biri həm də təbiətdir. Həm də bu təbiətin güzillərdən gələn o səs üçün, ifa üçün açdığı o mümbit şəraitdir. Və bir Qarabağ kimi bir bölgə İtaliyada da var. İtaliyada bu vokalla, gözəl müğənnilərlə məşhur, amma İtaliyanın da hər yerindən yetişmir. Macerata əyaləti var, o da oranın Qarabağıdır. Və oradan və Ozima şəhəri də oradadır. Benjamin Gili ki var, o ki, dünyanın ən məşhur deyir, opera müğənnilərindəndir. Və onun adına bir müsabiqə keçirilirmiş və Rizvan da o zaman artıq orada tələbə idi. Və orada bir 40-a yaxın tələbənin arasından həmin müsabiqədə iştirak eləmək üçün Rizvanı seçirlər. Bunun özü artıq bir uğur idi. Gedir və təxminən 30 civarında iştirakçının arasında orada birinci yeri tutur. Və dünya laureat olur. Laureat olur və dünya operasının belə ən parlaq ulduzlarından olan Franco Carelli ilə tanış olur. Franco Carelli onu təbrik eləyir, tanış olurlar. Sonra da çox yaxın təmasları olur. O da çox yüksək qiymətləndirirdi Rizvanı. Və Rizvan ilə qısa bir zaman içərisində parladı və qayıtdı gəldi Azərbaycana. Il mio cuore di nostalgia, tanti ricordi di una terra lontana, risvegliarmi un giorno come in un sogno, ritrovare gli amici di quell'estate.
Azərbaycana gəldi. Amma Rusiyada necə tanındı? Andrey Dementyevla necə tanış oldu? Kabzonla necə tanış oldu? Bilirsiniz, mənim ən əvvəl bu Azərbaycanla bağlı danışmaq istəyirəm. Azərbaycana qayıdandan sonra yaşamaq da lazımdır. Həm də bu qədər biliklər yığıb. Həm bizdə mükəmməl təhsil görüb, sonra İtaliyada təhsil alıb gəlib. Və belə insanlar əl üstə saxlanmalıdır. Və indi boldur. İndi Allaha şükür ki, gedir gənclərimiz təhsil alırlar. İtaliyanın ən müxtəlif mərkəzlərində, tək İtaliyada deyildir. Avropanın musiqi ilə nəfəs alan bir çox mərkəzləri ki, var. Orada təhsil alırlar, yetişirlər. Hətta bir çoxları qalır, çalışır orada. İndi ayrı bir epoxadır müstəqillik içərisində. Və həm də artıq bir ölkə olaraq, bir mədəniyyət ölkəsi olaraq dünyada etiraf ediləndən sonra bunlar asandı. Amma o zaman çətin idi, SSRİ yenicə dağılırdı. Hələ bizi az tanıyırdılar. Özünü tanıtmaq üçün çox iş görmək lazım idi. Və gəlmişdi Azərbaycana və tək nadir insanlardan biri idi ki, bu biliklərə yiyələnib istifadə eləmək lazım idi. Amma təəssüf ki, biganəlik, biraz soyuq münasibətlə qarşılaşdı. Sağ olsun Fərhad Bədəlibəyli. Fərhad Bədəlibəyli götürdü Rizvanı işə. Amma onu lazım idi ki, o vaxt opera, balet teatrında işə düzəlsin, çalışsın, fayda versin. Həm özünü ifadə eləsin, həm də başqalarının yetişməsi üçün köməyini göstərsin. Rizvan unikal bir adamdır ki, həm çox gözəl, həm vokalist öz yerində, həm də gözəl bəstəkardır axı. Rizvanın bugün yazdığı əsərlərin, romansların, mahnıların, ən müxtəlif kompozisiyaların miqdarı təxminən minə çatır. Bəs necə oldu ki, bəstəkar oldu? Bu paralel, əvvəldən elə paralel. Bu, məsələn, bu deyirəm ki, təxminən bir 40 ildir bizim ünsiyyətlərimiz, tamaslarımız var. Həmin o 40 il əvvəlki söhbətdir ki, o zaman Rizvan mənə söyləyirdi ki, Səyyah Sindibad adlı bir rock opera yazmaq istəyir. Və onun artıq müəyyən parçalarını da yazmışdı. Və indi, bax, bu narahat eləyən cəhət budur. Tək Rizvanla bağlı deyil, ümumiyyətlə, dünyanın hər yerində, tarixin müxtəlif dönəmlərində bu istedadlı insanların üzləşdiyi bir bəladır. O istedadın o üzə çıxması üçün də bir imkan olmalıdır. İstedad özünü ifadə meydanında tapmalıdır. 40 il bundan əvvəl başlamışdı. Rock opera yazırdı. Azərbaycanda da rock opera olmayıb heç vaxt. Və keçən il yalnız opera səhniyə çıxa bildi. 40 il keçəndən sonra və bu 40 il ərzində də Azərbaycanda digər rock opera yazılmadı. Əgər tutalım ki, 30 il əvvəl, 20 il əvvəl, 15 il əvvəl, 10 il əvvəl bu rock opera üzə çıxsaydı, onda demək onun dalğası ilə 2-ci, 5-ci, 10-cu Azərbaycanın rock operası yaranacaq. Paralel olaraq bunun içərisində bəstəkar da yaşayırdı müğənni. Bir adamın içərisində iki nəfər vardı. Yəni o Bəxtiyar Muradovdan, o
Rəşid Beybudovun qəhrəmanından fərqli olaraq bu yalnız vokal bu müğənni olaraq tanınmırdı. Həm də vokal öz yerində bunun bəstəkarlığı da, həm də bəstəkarlıq da sadə bəstəkarlıq deyil. Əgər o sadə bəstəkarlıq olsaydı, elə belə sıradan olan bir yaradıcılıq olsaydı, Yosif Kobzon kimi tükü tükdən seçən dünyanın ən məşhur bəstəkarları ilə işləmiş bir insan bunu aramazdı, sifarişlər verməzdi. Dementyev ki, çox məşhur bir insan idi, mərhum sonacan içərisindəki o yaradıcılıq həvəsi, o cavanlıq şövqü yaşayırdı. O, ən müxtəlif bəstəkarlarla işləmişdi, onun sözlərinə onlarla, yüzlərlə mahnılar var. Rizvanı arayırdı və Rizvanın mahnıları ona çox zövq verirdi, ləzzət verirdi. Amma təəssüflər ki, o vaxt Rizvan burada opera teatrında ona iş vermədilər və konservatoriyada, o indiki musiqi akademiyasında çalışmağa başladı. Orada da cüzi bir maaş və ona görə də məcbur oldu digər müxtəlif sahələrdə çalışmağa, tərcüməçi, digər məsləhətçi belə işlərlə zamanını və güzəranını keçirməyə. Amma əsas odur ki, məni Rizvanda cəzb eləyən, sevindirən cəhət nədən ibarətdir? Bu insan həmişə içərisi optimizmlə, nikvinliklə doludur, sabaha umudla baxır və yeni-yeni əsərlər yazmaqdan usanmır. Məsələn, oxuyuruq, hansısa bir kitabı vərəqləyirik, hansısa bir şeir xoşuna gəlir. Azərbaycan şairi olsun, italyan olsun, ingilis olsun və gözəlliklərindən biri də odur ki, bir neçə xarici dili yaxşı bilir. Və hansı dildə yazılmış şeirə musiqi bəstələyirsə, o xalqın ruhuna uyur. Təbii ki, azərbaycanlılıq qalır. Azərbaycan bəstəkarı da ruhu var. Amma o xalqın ki, şeirdə musiqi bəstələyir, o xalqın ruhunu da onun içərisində dəqiq ifadə edə bilər. Məsələn, bu həmin o Səyyah Sindibad rock operasında Səyyah Sindibad dünyalar gəzmiş bir insandır və bu demək bunun obrazın özü elədir ki, bu istər-istəməz geniş bir coğrafiyanı əhatə edir. Bu ölkəyə gedir, o adaya düşür, o tanımadığı şəhərə gedir və Rizvan da bu üsuldan istifadə eləyib və bir neçə dildə mahnılar var orada. Çex dilində də var, rus dilində də var, ingilis dilində də var, çin dilində də var müxtəlif. Çünki bu ehtimallardan birinə görə, fərziyyələrdən birinə görə mənşəyi etibarilə Sindibad Çindən olub. Və o çin dilində də bir mahnı yazmışdı, orada ifa olundu və Çinin burada Konfutsi mədəniyyət mərkəzi var. Onlar da böyük iş görürlər Azərbaycanda. Bizim Dillər Universiteti ilə birgə orada xüsusi kurslar təşkil ediblər, dərslər, təlimlər keçirlər və onlar baxandan sonra heyran qaldılar və Rizvanı axtardılar, tanış oldular və sifariş etdilər ki, bu rock operanın biraz da genişlənmiş variantı, biraz Çin variantını artıq hazırız. Uşaqlıq illərində, gənclik illərində Rizvan Çin dili ilə də məşğul olub. Ona görə o Çin dilində olan mətnlərə də Konfutsinin şeirlərinə... Poliglotdur. Poliglotdur və universal bir insandır. Universal bir, içərisi işıqla dolu bir insandır. Vacib odur ki, Rizvan indi gəlib 10 illər keçib, bu yaşına çatıb, amma onun içərisindəki o uşaq səmimiyyəti, o təmizlik, hər şeyə inanmaq, hər şeyin çox yaxşı olacağına çox dərin ümid bəsləmək onun içərisində var və bu çox yaxşıdır.
Bu olmasa insan yaza bilməz, yarada bilməz. Onun gücünədir ki, bir-birindən gözəl əsərlər yaradır. Və hər gün, məsələn, mən gözləyirəm ki, Rizvan telefon açacaq gecənin hansısa saatında. Deyəcək ki, bir təzə romans da yazmışam, bir təzə mahnı da yazmışam. Və səbri də çatmır ki, sabahı gözləsin. Keçir, oturur fortepianın arxasında, çalır, oxuyur. Və görürəm ki, bu insanın içərisi bu qaynayır, təzə bəhrələrlə doludur və əlbəttə ki, bu çox sevindirir. Azərbaycan zəngin bir ölkədir, amma Azərbaycanın yeraltı, yerüstü sərvətlərindən daha üstün olan, qat-qat zəngin olan və qat-qat qiymətli olan onun insanlarıdır. Və Rizvan bizim qiymətli insanlarımızdır və ona görə mən əvvəldə dedim, belə indi də deyirəm, həmişə də deyəcəm ki, belə insanlarımızı gərək biz yaxşı tanıyaq. İndi Rizvanın təxminən minə çatan bəstələri var. Vaxtı ilə bir neçə il bundan öncə, məsələn, biz onun Şairin Ürəyi adlı bir albomu çıxdı, mən də ora bir ön söz yazmışam. Yəni, ifalarından, özünün oxuduğu, digər müğənnilərin oxuduğu ifalardan ibarət. Səmimi Qəlbdən adlı başqa bir albomu çıxdı, diskdir. Onun içərisində də həm özünün ifa elədiyi, həm digər müğənnilərin ifa elədiyi romanslar, mahnılar var. Nazım Hikmətin sözlərinə silsilə mahnılar yazıb, romanslar yazıb və bir kitab hazırladıq. Mən də ora bir ön söz yazdım. Bu Nazım haqqında ən məşhur kitablardan biri Bu Dünyadan Nazım Keçdi adlanır. Və biz də bu topluluğun ki, Rizvan nəğmələrindən ibarətdir, onun adını qoyduq və elə müqəddimənin də adını o cürə qoymuşam. Bu Dünya Nazımdan Keçdi. Yəni, içərisindən keçdi, duyğularından keçdi, ona görə o şiirləri yaratdı. Bizim 12-ci əsrdəki böyük şairimiz Məhsəti Gəncəvi, onun sözlərinə silsilə mahnılar, romanslar bəstələdi və biz Məhsəti haqqında elə burada Azərbaycan televiziyasında, telefilmdə iki hissəli film çəkirdik. O filmdə başdan sonucan Rizvanın mahnıları səsləndi. Yəni, bizim elə burada telefilmdə çəkdiyimiz bir sıra başqa filmlərin həm musiqi tərtibatını, musiqi bəstəçiliyini və ayrı-ayrı vokal nömrələrini də Rizvan yazıb. Yəni, universal bir insandır, kino üçün, teatr üçün. Uşaqlardan tutmuş böyüklərə qədər ən müxtəlif janrlarda işləməyi bacarır və nə edirsəm ki, gözəldir. Yəni, bu tək-tək bu işlər ki, ortaya çıxıb, amma bu qədər böyük yaradıcılıq var. Bu böyük yaradıcılığın 4-3 bəlli deyil Azərbaycan insanı. Səslənməyib, ifa edilməyib, çalınmayıb, belə bir sərvət gərək kənarda qalmasın. Dünən mən verilişə hazırlaşarkən oturduğum internetdə onun doğrudan da ifa etdiyi əsərlərdir hamısı. Onlara diqqətlə baxdım, sizin verilişinizə baxdım, Nizami romansını ifa edirdi, Rəsul Rızanın sözlərinə yazılmış mahnını ifa edirdi, İtalyan mahnılarına, görün nə gözəl
doğrudan da gözəl bir müğənnimiz var. Əlbəttə, məsələn, da Nizamini deyirsiniz. Bu Əfrasiyev Bədəlbəylinin əsəridir. Bunu vaxtıyla o Nizami operasından olan Ariyanı Bülbül ifa eləyib, çox gözəl ifa eləyib. Amma Bolşoy teatrın səhnəsində bunu Rizvan ifa eləyib. Və nə qədər ki Yosif Kobzon sağ idi, o çox böyük nüfuz sahibi, sözü keçən, sözünə etibar bəslənən bir insan idi, böyük sənətkar idi. Və Rizvanı da çox sevirdi. Я хочу пригласить на сцену артиста, певца, композитора, который носит высокое звание лауреата премии Бенджамина Джиллио. Это Ризван Садырканов, пожалуйста, встречайте. Ən müxtəlif konsertlərə onu dəvət edirdi. Aparırdı ən müxtəlif konsertlərə, qastrollərə aparırdı. Belə insanların olması vacibdir ki, yəni istedadlara qayğı göstərən insanların və o təbii ki, o Rizvanın kisəsindən getdi. Yəni böyük bir sənətkar, mədəniyyət üçün böyük itkidir Yosif Kobzon. Снежный ком несется к нам из прошлого, не думая о плохом, о том не про хорошее. Сомнения твои я растопить сумею, признание в любви и нежностью своей. Сомнения твои я раздавить сумею, признание в любви и нежности своей. Дорогие друзья, сегодня из Баку к нам прилетел замечательный композитор, автор музыки, только что прозвучавшей песни, интеллигентнейший, блистательный Ризван Садырканов. Спасибо большое. Наши аплодисменты вам! Rizvan haqqında verilişlər də olsun, yazılar da yazılsın, yazılacaq da verilişlər də olacaq. Bugün də olacaq, gələcəkdə də. Amma ən mühümü, ən vacib olan o daxı. Rizvan kimdir? Rizvanı yaratdıqları deməkdir. Tarixdə insanların ürəyində onu yaşadacaq. Onun əsərləri, o əsərlər üzə çıxmalıdır. O əsərlər üzə çıxarsa, musiqimiz biraz da zənginləşər, mədəniyyətimizin üfüqləri biraz da genişlənər və o əsərlər daha çox ifa olunarsa, onları başqa ölkələrin müğənniləri də götürəcəklər, çalacaqlar. Necə? Məsələn, Rusiyada çox sevirlər, ayrı-ayrı sənət birlikləri var ki, həvəslə, artıq tanıyandan sonra Rizvan onun əsərlərini alırlar, ifa edirlər. Yəni, Rizvan haqqında bizim bir dəfə yenil ərəfəsində bir mahnı yazdıq ki, dekabrın 31-də səslənsin. Ümid vardı o mahnının adı. Yəni, mahiyyəti də bundan ibarətdir ki, həmişə hər günün içərisində, hər saatin ardında, hər dəqiqənin növbəti saniyələrində hər şeyin daha yaxşı olacağına ümid var və mən də ümid bəsləyirəm. Ümid bəsləyirəm ki, Rizvana və Azərbaycanın bütün istedadlı insanlarına qarşı, bütün sahələrdə, həm mədəniyyət sahəsində, həm də yaradıcılığın, özünü ifadənin bütün digər sahələrində diqqət və qayğı arzu olunan səviyyədə olacaq və inşallah da ki, artıq bu istiqamətdə çox böyük ölkə miqyasında işlər görülür və biz o istedadlarımızı, o sərvətlərimizi nə qədər qaldıra bilsək, nə qədər xalqınki edə bilsək, xalqımızın boyu da biraz ucalacaq. Açılan güllerim, bu dönen fesillerim, bu değişen illerim, her birinde ümit var. Güvenen
her sabahlar, ümid var. Mən də sevinirəm ki, bugün biz belə bir sənətkar haqqında söhbət etdik sizinlə. Sizə təşəkkür edirəm. Sağ olun. Çox maraqlı söhbətinizə görə. Sağ olun. Hörmətli tamaşaçılar, bununla da xatirələrlə dolu bir görüşümüz də sona çatdı. Sağ olun.